Ağstafa rayonunun Aşağı Kəsəmən kəndində meyit tapılıb. Ölən şəxs 1997-ci il təvəllüdlü Elməddin Mehmanoğlu Hüseynovdur. Onun cansız cəsədi 25 dekabr səhər saat 10 radələrində qonşunun Elməddini səsləməsindən sonra aşkarlanıb. Baş səs vurdu, deyək səs vurdu, peş də burada. Qonşu burada heyvan saxlayır, qonşu da səhər-səhər gəlib, heyvan yerləşdirəndə eşək var idi çöldə. Qanqırıb, onu otaparıb, deyib yazıqdır. Otaparıb verəndə qayıdıb gəlib, orada lafet var. Lafetin yanında bunu çağırır, rəhmətliyi çağıranda elmədə görür, hay vermir. İçəri gəlib, içəri yanında qapıza da çıxdı. İçəri girib, içəri girəndə görür. Yaxınları bildirir ki, Elməddin Hüseynov evdə tək yaşayırmış. İki bacının bir qardaşı olan 26 yaşlı gənc subay idi. Bacısı deyir ki, bir neçə gün imiş ki, qardaşı ilə əlaqə saxlaya bilmirmiş. Hadisə bugün mən səhər-səhər eşitdim ki, bəs evdə tapıblar meydini. Bizdə gələndə dedilər, qonşu gəlib tapıb. Dünəm olub, gecəm olub, bilinmir. Yoxsa ondan qabaqçı günüm olub, bilinmir. İndi də ekspert aparıb, yəqin ki, orada bir cavab deyərlər. Amma onu bilirik ki, qaz içəridir, deyəsən, partlayıb. O hala düşüb də, yəni, pis gündə idi, gəldik, biz açanda elə bir viddə idi. Meyit müayinə olunmaq üçün Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Ağstafa Regional Mərkəzinə aparılıb. Faktla bağlı rayon prokurorluğunda araşdırma aparılır. Fuad Nazımoğlu, Fuad Sadıqov, Elşad Cəfər, APA TV, Ağstafa.